Novruz, baharın gəlişini və təbiətin oyanışını simvolizə edən ənənəvi bir xalq bayramıdır. Hər il mart ayında qeyd olunan Novruz bayramı xalq inancına görə yeni ilin başlanğıcı kimi qəbul edilir. Bu bayramda insanlar bir araya gələrək birlik və bərabərlik ruhunu yaşayırlar. Novruz tonqalı ətrafında toplanmaq, müxtəlif ənənəvi yeməklərin hazırlanması və dostluq, sevgi dolu anları paylaşması bu bayramın əsas xüsusiyyətlərindəndir. Novruz həm də təbiətə olan sevgimizi və onu qorumaq məsuliyyətimizi xatırladır. Bu il Novruz bayramı Qusar rayonunda möhtəşəm tədbirlərlə qeyd olundu. Qusar rayon İcra Hakimiyyətinin təşəbbüsü, Qusar Mədəniyyət Mərkəzi və Qusar Dövlət Ləzgi Dram Teatrının təşkilatçılığı ilə rayonun mərkəzində keçirilən Novruz şənliyi iştirakçılar üçün əsl bayram əhval-ruhiyyəsi yaratdı. Tədbirin əsas məqamlarından biri Novruz tonqalının alovlandırılması oldu. Bayram şənliyində milli adət-ənənələrimizi, yeməklərimizi tərənnüm edən, rayonda elm, mədəniyyət, idman və digər sahələrdə qazanılan uğurlardan bəhs edən sərgi də təşkil olunmuşdu. Rayonun rəhbəri Sahir Məmmədxanov və rayon ictimaiyyəti sərgi ilə tanış oldular. Atırlar şeyin içine paltar yiyen maşın. Necəsin? Bayramınız mübarək. Sağ olun. Hatta hamdullah yukarı başa koyarız. Sağ olun, sağ olun. Bayramınız mübarek. Sağ olun. Bütün qusarları Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bizim ömür can sağlığı. Bahar bayramın mübarək Qusar. Feyruz Qayıtmazov, F Production, Qusar.